السلام عليكم ورحمه الله جمعتكم مبارك olsun ان شاء الله اللهم صل على محمد وآل محمد اعوذ بالله من الشيطان الرجيم بسم الله الرحمن الرحيم لا حول ولا قوه الا بالله العلي العظيم وصلى الله على سيدنا ونبينا وطبيب قلوبنا وشفيع ذنوبنا أبو القاسم المصطفى محمد صلى الله عليه وآله وسلم وعلى أهل بيته الأتيبين سيما بقية الله في الأراضين روحي وارواح العالمين لتراب مقدمه فداه واللعن الدائم على عدائه مجمعين من الآن إلى يوم الدين. أما بعد، عباد الله، أوصيكم ونفسي بتقوى الله وإدامة التفكر ونظم أمركم. بسم الله الرحمن الرحيم، إذا جاء نصر الله والفتح ورأيت الناس يدخلون في دين الله أفواجا. Fəsbəh bihamdi rabbika vəstəğfiruhu innə kana tawwaba. Səddəqa Allahu ləaliyyul əzim. Allah bəndələri əvvəl özümü, surəsiz əzizləri, ilah təqvaya, ilah nizam-intizama Allah bəyənən şəkildə düşünüb, Allah bəyənən şəkildə əməl etməyə dəvət və vəsiyyət edirəm. Allah bizi təqvalı bəndələrdən qərar versin inşallah. Allah Taala İmam-ı Zaman alayhissalamun zuhurun təcil, bizə zuhura hazır olan bəndələrdən qərar versin. Zuhuruyu bədən günahlarımıza aff eləsin, aqibətimizi xeyr eləsin. Bugünkü mövzumuz çətinliklər zamanı nə etməli? Çünki bəzən Zamanın küləkləri möminləri, insanları elə sıxır ki, görürsən, insan özünü idarə etməsini itirir. Ona görə də bir mövzu hazırlamağı özümə borc bildim ki, çətinliklər zamanı Quran və hədislər əsasında nə edəyik? Bu dünya çətinliksiz mümkün deyil. Ona görə çətinlik indiki zamanda çoxdur ki, biz İmamımızın geyibdə olan dövründə yaşayırıq. Peyğəmbərlik də sona çatıb, peyğəmbərlər də, peyğəmbərimiz də dünyadan gedib, əlimiz çatmır peyğəmbərimizə. Və imamlar da 11 imamımız dünyadan gedib, 12-ci imamımız geyibdədir. Əlimiz zahirdə çatmır. Ona görə bu zamanda çətinliklər daha çoxdur. Çətin olması ilə yanaşı İmamın geybət dövründə yaşamaq özü şərəflidir. Hansı cəhətdən bu sözü deyirəm? Əvvəla onu deyirəm ki, İmam zamanının geybədə olduğu dövrdə yaşamaq çoxlu e, məziyyətlərdən, fəzilətlərdən məhrum olmaqdır həmdə. Adicə görürsüz, Ramazan ayı qurtaranda Fitr bayramında dava düşür müsəlman aləmində. Ay bu gün göründü. Bu gün bayram deyil, sabah bayramdır. Bu barədə ixtilaf. Bir də nə bayramı vaxtında eləyə bilmirik. Bunlar hamısı geybətin bəlalarıdır. Yəni İmam-ı Zamanın geybədə olmağının əziyyətini çəkirik biz. Amma eyni zamanda belə bir zamanda çox fəzilət qazanmaq olar. Hansı cəhətdən İmam Zeynul Əbidin Əleyhissalam Əba Xalid Kəbuliyə buyurur: Abax ya Aba Khalid. Axir ez zamanın əhli bütün zamanların əhlindən fəzilətlidir. Hansı şərtlərlə onlar öz imamlarının zuhurunu müntəzir olarlar və iman gətirənlərə qail olalar onların imamətinə, İmam-ı Zamanın imamətinə, eləcə də imamların imamətinə həmin zamanda yaşayan insanlar Bütün zamanların əhlindən fəzilətlidir. Əba Xalid deyir, soruşdum ağa, niyə? Niyə o zamanın əhliləri? Ağa buyurdu, ona görə ki, saratil geybetu indahum kal müşahədə. Onlar üçün geybət elə olacaq, yəni İmamın zamanın geybdə olması İmamın zamanın hazırda olması kimi olacaq. Yəni onlar elə dolanacaqlar, elə yaşayacaqlar. Elə bil ki, imamlar elə huzurdadır, geyibdə deyil. Bilmirəm bu sözü təhlil verə bildim ya, yox. Elə dolanacaqlar imama nisbətdə, imamla elə münasibətdə yaşayacaqlar ki, elə bil imam geyibdə deyil. Yəni imam bu gün gəlib nəyə əmr eləsə idi, elə imamı görməmiş də o əmlərə öz dini vəzifələrinin yerinə yetirirlər. Ağə demişdim bir dəfədə peyğəmbərimiz buyurur: "Mənim qardaşlarım, hanı soruşmuşlar yarasla səhabələr demişdi. Biz həzrət buyurmuşdu: Siz mənim səhabələrimsiz. Mənim qardaşlarım axirəz zamanda olacaq. Onlar məni görmədən mənə iman gətirəcəklər. Yomenə ona bi savadun ala bayazın. Ağ üstündə qarıya iman gətirəcəklər. Ağ üstündə qara bilirsən nədir?" Kağız üzerinde qara yazılar. Yazıda iman getirecekler. Onlar benim kardeşlerimdir. Allah bizi Peygamber'e kardeş olan müminlerden karar versin inşallah. Yaşşı, Ezlerim, mövzu çetinliği mövzudur. Çetinlikler iki cürdür. Bir ferdi, bir içtimai. Ferdi çetinliği her bir adamın hayatında çetinliği olub, var olacak. Həyat çətinliksiz deyil. Deyəcəm, hədis varımızdır, ayələr varımızdır. Fərdi birinin xəstəsi olar, birinin iqtisadi, mənəvi, maddi hər cür çətinlik olar bir fərdi. Bir də ictimai, ümumi çətinliklər var. Məsələn, Allah daha göstərməsin, korona bəlası gəlmişdi, bütün dünyanı tutmuşdu. Hamı o bəlayə düşmüşdü. Məsələn, müharibə baş vermişdi, bütün ölkə üçün bu çətinlik idi. Bahalıq başlayıb, od tutub qiymətlər yanır. Bu bahalığın əziyyətini hamı çəkir. Bu ictimai və ümumi çətinliklərdir. Bu çətinliyin növləri. Dünya çətinliksiz olmayıb. Bələd surəsinin 4-cü ayəsində Allah təala buyurur: "Ləqəd xələqnəl insana fi kebəd" Biz insanı xalq elədik Kəbədə. Kəbəd Kəbəd sözünün mənasını tərcüməçilər və təfsirçilər hamısı çətinlik mənasında deyib. Biz insanı çətinlikdə yaratdıq. Axı çətinlik olmasa mükafat da yoxdur. Çətinlik olmasa o çətinliksiz cənnətdə yoxdur. Mükafat almaq üçün adətən məktəbə gedir, dərslər çətinlik olanda oxuyursan, cavab versən, qiymət alırsan. Biz insanı çətinlikdə yaratmışıq. Yeri gəlidirəm deməmiş keçə bilmirəm. Kəbəd sözünün mənasın ıı, təfsir-i Savidə və Əliy ibn İbrahim təfsir-i Qummidə belə deyir. Kəbəd yəni muntəsəb. Bu şiirin bir sözdür, ona görə deyirəm. Biz insanı Kəbədə yaratdıq. Kəbədi belə mənə eləyir. Baxın əlimə, duruşuma baxın. Əl qulağın dibində bu biri el gəlir o bura əlin altına. Buna deyirlər Kəbəd. Baş da yuxarıda. Yəni Allah yeganə varlıq insandır ki, onu ana bətrində mən o bayaq göstərdiyim formada oturdur. Bu formadır. Onun qalan bütün məxluqatın başı ayaqların arasında olur ana bətrində. Kəbəd budur. Allah insanı şah əsəri olaraq yaradıb ana bətində bucura eyləşdirir. Baxın atın, qatırın, ulağın qollarının burasında tüksüz bir yer olur. Bilirsiz o nədir? Bəlkə də bu, heç bunu qeyd eləməmişdim, indi yadıma düşdü. Onların burunları söykənir o ayaqların orasına. Ana bətnində neçə ay qalırsa, o burnu ilə nəfəs alır, verir ora. O burnun nəfəsi oranı yandırır, tüksüz olur, dağlanmış yer olur. Onu da insanlar üçün xidməti Allah xalq edib. Yeganə varlıq Allahın şah əsəri insandır ki, belə oturdur başı yuxarı insan. Belə yaradıb Allah səni. Bu dünyadan gedəndə də alnı açıq uzaq getməlisən inşallah. Bəli. Kəbəd də yaradıb biz çətinlik deyib keçək. Sonra Nəhcül Bəlağədə 226-cı xütbədə Möminlərin əmiri, ağam, mövlam, seyyidim, alemlər və canım fəda olsun ağam əmir müminə salamə buyurur: "Ə dünya darun mahfufatun bil bala" Dünya bəlalara büklümüş bir evdir. Büklübü bu Əbanı necə bükmüşəm özümə? Dünya bəlalara büklüb. O qədər bəla var növbə-növ. Bir nəfər başqa adama dua elədi. Biz adətən belə dua eləyirik. Deyir, səni görüm, heç vaxt daha çətinli görməyəsən. Bundan sonra çətinli görməyəsən. Son qəmin olsun biz deyirəm. Ağah buyur, dəlil eləsin. Dav təlahul bilməd. Sən onu niyə ölüm arzulayırsan ona? Deydi dağa mən axı dedim çətinliyi görməyəsən. Mən ölüm. Ağa buyurdu, deyirsən daha çətinliyi görməyəsən. Yəni o ancaq ölə bilər ki, çətinliyi qutarsın. Nə qədər diridi insandan çətinliyi var. Ona qarışıq eləmə, demə çətinliyi görməyəsən. Ha? Allah çətinlikləri asan eləsin. Bu cürdür. Demə daha səni çətinliyi görməyəsən. Biz adətən Evdən qız köçürəndə deyirik balada sənin neynim, necəliyim deməyəsən. Yasa gedəndə deyirik məhşur yalanlarımız var da son qəmen olsun. Bəli. Nə qədər dünyada varsan sonuna qədər çətinlik var. Nəhcil bəlağənin, hə. Gəlirəm inşallah yavaş-yavaş o çıxış yolların. Nəhcil bəlağənin 351-ci kəlməsində kəlimət qısar deyirlər. Qısa hikmətli kəlamları var ağanın 350 verə baxarsız. Tərcümədə ola bilər. Nömrə səhv olsun, 350 olsun, amma 351. Buyurur ağam ilmə salam belə. "Əndə tənah hissiddəti təkunul faraca və əndə tədayug halqül balayekunul reha." Çətinlik və sıxıntının ən son həddi çatanda rahatlıq başlayır. Bəla və musibətlər halqasının daralmasında dincilik var. Yəni çətinliyin bir zamanı var. O zaman keçdi işte, rahatlıq baş verəcək. Baxın, elə bilməyin axı çətinlik əbədidir. Çətinliyin də hər bir şeyin son olduq kimi sonu var. Yol gedibsiz, yoxuşu var, yoxuşun bir hamarı var, eynişi var. Çətinliyində vaxtı var. Hər bir insanın həyatında çətinlik baş verir və bir zamandan sonra o axışına buraxanda gəlir sonlanır. Hər qaranlıq gecənin səbahi var. Quran-ı Kərim buyurur: "İnnamal usra" və ya da "Fa innamal usra". Hər çətinliyin yanında bir asanlığı var. Hətta bəzən deyiblər çətinlikdən sonra Quran deyir çətinliyin yanında da asanlıq elə dalıca gələcək. Bir də onu görmək lazımdır. Amma çətinliyin zamanı nə etməli? Bu giriş idi. Gəldim çatdım ki, insan həyatında çətinlik zamanı nəin əməlisən? Məkkə müşrikləri Qurana baxaq bir dənə. Məkkə müşrikləri Mədiniyə hücum edəndə neçə həftə danışmışam Xəndək müharibəsi barəsində. Xəndək qazmaq müsəlmanların vəzifəsi idi. Qazmağa başladılar, amma əksəriyyəti qorxurdular. Görəsən xəndək qaza biləcəyi ya yox. Qazdıq görəsən düşmənin qarşısında bu xəndək alacaq ya yox? Allah təala Bəqərə surəsi 214-cü ayəni göndərdi. Keçən cümələrdə Əhzab surəsindən danışırdıq. İndi Bəqərə 214-ə baxarsınız. Allah Taala buyurur: Əm hasibtum an tadxulul jannata wa lam ya'tiykum matalul ladina khalav min qablikum massathumul ba'sa wad-dara wa zulzilu hatta yaqulir rasul wal ladina amanu amanu ma ta'assallahu ala inna sallallaha qareeb Yoxsa siz elə guman eləyirsiniz ki, sizdən əvvəlkilərin başına gələnlər sizin başınıza gəlmədən cənnətə daxil olacaqsınız? Bilmirəm tutabildik bu ayəniyə yox. Elə guman eləyirsiniz ki, sizdən əvvəlkilərin başına gəlmə gələn şeylər sizin başınıza gəlməmiş cənnətə daxil olacaqsınız. Cənnətə daxil olmaq çətinlikdən keçir. Hə. Onlara elə sıxıntı və xəstəlik yüzü vermiş, elə sarsılmışdılar ki, hətta peyğəmbər və onunla birlikdə olanlar, möminlər də demişdilər, Allahın köməyi növbə gələcək. Onlara deyə həqiqətən Allahın köməyi yaxındır. İnne nasrullahı qərib. Bizə uzaq görünür, amma Allahın köməyi yaxındır, möminin yanındadır. Bir də nə mömin olmaq lazımdır. Gördün necə bir hadisələr baş verir. Allah bu ayədə nə buyurur? Elə bir çətinliyə düşüblər peyğəmbərə, peyğəmbər Allah adı demir hansı peyğəmbər. Buyurur: "Peyğəmbər və peyğəmbərlə birlikdə olan möminlər də elə sıxılmışlar, deyirlər görəsən Allahın köməyi nə vaxt gələcək? Amma onlara de: Ya peyğəmbər, əla nəsrullah qərib, əla inna nəsrullah qərib. Allahın köməyi yaxındır inşallah." 950 il Nuh peyğəmbər əziyyət çəkdi. Həzrət Zəkriyana mişarnı böldülər. Bən İsraildən 70 peyğəmbər öldürdülər bən İsrail. İndi bəzən bizə deyirlər imamlar müslmənlar öldürüb bən İsrail yəhudi öz peyğəmbərlərindən 70-i öldürüb. Həzrət Yusufun başına gələnlərə baxın. Daha bunu hamı bilir. Amma Allah vədə verib. Əla innə əs-sallahu qarib. Allahın köməyi qaribdir. Yusuf peyğəmbər Yusuf surəsi var Quranda 111 ayədir. 111 ayənin çoxu Yusuf peyğəmbərdən danışır. Amma gəlir sonda 3-4 ayə nəticə alır. Allah bir dərs deyir, ibrət dərsi həmin surənin ayələrdə. Yusuf surəsinin 110-cu ayəsi, 111 ayədir. Axırdan ikinci ayəyə baxarsınız. Hətta iz istəyəsər rusul və annənhum kad kudibu jaahum nasruna fanujji man nasha wala yurad wala yurad ba'sana anil qawmil mujrimin bala yurad ba'sana anil qawmil mujrimin nihayet peyğəmbərlərin naumid olan baxın deyir peyğəmbər naumid oldu hansı peyğəmbər başlarına çətinlik gələn peyğəmbərlər peyğəmbər naumid olmaz naumid olan şeytandır ona deyirlər yəsə xloq elmində Naumiddin sərhədinə çatdı peyğəmbər. İndiyəcəm necə? Da gördü bəla gəlib, çətinlik gəlib, da sondur bu. Az qalırdı naumid olsun. Sərhəddə çatdı, Allah köməyin göndərdi. Aya buyurur Yusuf o 110. Deyir, nəhayət peyğəmbərləriniz naumid olan, yəni naumiddinin sərhədinə çatan zaman və o qovumlar, o cəmat onlara yalan deyilməyini guman etdiyi zaman gördülər peyğəmbər düşdü bu çətinliyə. Dedilər əşi bu yalan demiş bu peyğəmbər. Bizim köməyimiz olaraq yetişdi. Beləliklə istədiyimiz kəslər xilas edildilər. Əlbəttə bizim əzabımız günahkar qovumla, günahkar şəxslərdən sovuşdurulmaz. Günahkarlar bizim əzabımıza düşər olacaqlar inşallah. Məsələn o peyğəmbərlərdən o cəli bu həddə çatan peyğəmbərlərdən birini deyirəm Qurani-Kərim əsasında. Musa peyğəmbər alayhissalam Firavunun üstünə getdi. Firavun gəlir qoşunu ilə Musa peyğəmbər az dəstəyinə Allah təala buyurdu: "Geri dön, qaç." Qaçdılar. Arxada Firavunun qoşunu gəllər dayandılar Nil dəryasına, Nil çayına. Qabaqdan Nil çayı girsələr batacaqlar. Arxada Firavunun qoşunu. Bir an özümüzü hiss eləyir orda. Bir an, bir an. Vaxt dayanıram. Bir an özü hiss elə. Arxadan düşmən qoşunu gəlir qarşıda da qarqedən derya. Adam burada, digər də, nədir? Digər daha irəli getsəm batacam, arxıya qaytsam düşməm məni öldürəcək. Burada adam iman olmasa onun naumid olacaq. Çatıblar naumidiyin o sərhəddinə Allah əmr edir: "Ya Musa, vur əsoy deryaya." Vurdu əsanı deryaya, derya açıldı. Qardaşlarım, bir heyretamiz bir alamdır bu. Dəryə açıldı, bir iş oldu, amma iki nəticə. Dostun üzünə dəryə açıldı, dosta nicat verdi. Amma bir iş olmuşdu, dəryə açılmışdı. Amma düşməni nə edəndə o? Xərq elədi, batırdı. Allahın işinə baxın. Eyni işdir. Quranı Allah bu cür təqdim edir. Və onəzzulul Qur'an məhvuş, hova şifaun və rəhmetul lilmu'minin. Velayizidud zalimin la xəsarə. Quran, eyni Quran möminlərə rəhmat, şifa, zalımlara xəsarətdir. Bax bu dəryaya bənzəyir. Axı dərya açılmışdı, eləyə bilərdi ikisindən nicat tapsın. Amma dostdan nicat, düşməni gərq elədi. Allahın köməyi o Musa peyğəmbərin cəməti də öldü deyəndə çatdı. Allah sıxır-sıxır-sıxır mömini, bir də görsən, elə bir düşünmədiyin yerdən belə bir bir neçə misal vurum da, qəlbimizin Töhvəsi olsun, qəlbimizin məlhəmi olsun. Ay möminlər, ay sıxıntıda olan möminlər. Məryəm xanımə ailə qurmadan Allah övlad verdi. İsa peyğəmbər. Töküldülər üstünə. Öldürəcəklər bəlkə də. Tökülüblər üstünə öldürmək istədilər. Axı kimin ağlına gələrdi? Həzrət İsa beşikdə danışdırdı Allah. Əla inna nəsəllahu qərib. Allahın köməyi yaxındır. Yusuf peyğəmbər Züleyha məkr ilə salmışdı otağa. İstəyirdi hiylə eləyə. Qaçdı Yusuf peyğəmbər Allah tərəf tutuldu, həbs olundu və artıq edamə gedəcəyi düşündü. Burada mənim şahidim Allah, sən sənsən. Allah beşikdəki uşağı danışdırdı. Allah dostuna Həmin anda o sərhəddə ümidsizliyin sərhədinə çatanda köməy göndərdi. Ey Hzrət Musa'ya, Hzrət Yusufə, Hzrət Məryəmə o son anda gözlənəmez köməyi göndərən Allah. Möminlərə o köməyi göndər inşallah. Amin. Əli əleyhissalam buyurur: "İnnel ilmihani" Mən həmişə bunu vurğulayıram, ağanın kəlamlarının axıcılığına baxın, ruhun qidasıdır. İnəlil mihani qayyatun vəlil qayyatə nəhayatun. Həqiqətən çətinliklərin vaxtı var. Cərbəlayid. Çətinliklərin vaxtı var və o vaxtların da sonu var. Bir vaxt ayrılıb çətinlik üçün, o vaxt da narahat olmayın, sona çatacaq. Sona qədər çətinliyi yoxdur. Bir vaxt Ağa nəyni çətinlik baş verəndə həzrət buyurur istəin billah və səvr və əksər minə istigfar hətta yəbuluğa nəhayata yəbuluğa nəhayatoha fəttə və təharruşuləha qabla ingizaiha ziyadətunəha qurban olum bu sözü həzm eləyək həzrət buyurur çətinli zamanı birinci Allahdan kömək istə Allah dua İkincisi səbr ilə üç vəzifə var. Üçüncüsü istighfar elə. Allahdan istighfar elə. İstighfar çətinliklərin açılma qapısıdır. Tövbe elə. Amma nə vaxta qədər ağa səbr eləyim? Kömək istəyim Allahdan və tövbə eləyim, istighfar eləyim. Ağa buyurur, o çətinliyin vaxtı sona çatana qədər səbr elə. Çətinliyin vaxtı sona çatmamış hərəkət eləmək çətinliyi artırmaqdan başqa bir şey deyil. Bilmirəm təhvil aldız cümləni ya yox. Aha. Üç şey elə. Bir misal verim bu hardan deyirəm bu misalayı. Əzizül-dövlə bir dəfə bunun barəsində danışmışam. Əbbasilərin zəifliyi, zəiflədiyi dövrdə İraqın bu türkmənlər olan Mosul, Tikrit, Fellucə tərəfində bir e, valilik düzəlmişdi üç qardaş Azizuddolə, İmaduddolə, bunlar üç qardaş özləri də Əhləbeyt tərəfdarı olublar və Əhləbeyt xəttinin rəsmiləşməsində böyük faydalar ob, Aşuranı rəsmiləşdiriblər, Qədir bayramını rəsmiləşdiriblər. Bunlar çox faydalı bir belə deyərlər valilər olublar, özləri üçün bir sonra da ə, bir sultanlıq da qurublar. Həmin Azizuddövlə Deyləmənin zamanından Tənuxi adında bir alim olub, o Tənuxi bir kitab yazıb, qədim kitabdır. Al-Faracu ba'da şiddə. Çətinlikdən sonra nicat. Kitabın adını baxın, çətinlikdən sonra nicat. 500 dənə həyatda baş vermiş. Çətinlikdən sonra nicat tapanların dastanını yazıb orada. Onun biri də budur, bir sənəd budur, bir də bizim mötəbər kitabımız olan Tuhaful Uqul Ağılların töhfəsi 14 məsumlan bizə qalan yadigar kəlamlardır, o da qədim kitabımızdır. Tuhaful-uqulun 998-ci səhifəsində 182-ci kəlamdır. Həzrət Rəsulullahın kəlamıdır. O kitabda da, bu kitabda da ağa Həzrət Rəsulullah sallallahu əleyhi və səlləm Me'az ibn Zəbələ bir məktub yazır. Bu məktubu oxuyacağam sizə. Elə bilin bizə yaz. Maaz ibn Cəbəl peyğəmbərin sahabelərindən. Oğulu əlindən getdi. Allah heç atanın ananın qəlbinə oğuldağı vurmasın inşallah. Məklub belədir. Min Muhammədinn sallallahu alayhi və alihi və səlləm. Sallallahu alayhi və alihi. Rasulullah ila Maaz ibn Cəbəl. Allahın peyğəmbəri Hazretə Rasulullahdan Maaz ibn Cəbələ عظم الله جل اسمه لك الأجر وألهمك السَّابَرُ إن أنفسنا وأهالينا وأنواع أموالنا وأولادنا من مواهب الله الهنية بعواريه المستودعة يمتعنا بها إلى أجل معدود ويقضيها لوقت معلوم يقضيها وحقه علينا هناك أب أبلان الصبر فعليك بتقوى الله وحسن العزاء فإن الحسن لا يرد ميتا ولا يؤخر أجلا يؤخر أجلا وإن بالأسف لا يرد ما هو نازل بالعباد شهيد والدين نري مكتوب دين نسلنا منا بيغمبر دم مازم زبل السلام عليكم Onundan başqa məbud ibadətə layiq olmayan Allah'a həmd eləyirəm. Amma mənə çatıp ki ya məs sən oğlunun barəsində Allahın qəzasına onun ölümündə tapsızlıq dözümsüzlük edirsən. Bil ki oğlun Allahın dəyərli bir hədiyyəsidir və əmanətidir sənə. Əmanəti və hədiyyəsi idi. Onun ölümünə qədər sən ondan bəhrə apardın oğlundan istifadə elədin. Allahın əmanəti idi. İndi ölüm çatdı. Denən innə illəllah və innə iləyhi raciun. Allahın mülküdür. Allah tərəfindən gəlmişsən, ona tərəf qaydadacaq. Məbadə də özümsüzlük eləyəsən və savabını aradan aparasan. Hansı savab? Əgər müsibətə səbrin mükafatına çatasan, görəcəksən ki, bu müsibət o mükafatın yanında çox kiçikdir. Allah sənə elə mükafatlar verəcək, görəcəksən ki, bu müsibət çox kiçikdir. Bilki dözümsüzlük öləni geri qaytarmır. Onsuz da səbirsizlik eləsən ölən geri qayıtmayacaq. Allahın təqdirinin qarşısını almayacaq. Məbada o əmr ki, sənə və bütün insanlara şamil olacaq ölüm adlı əmr onun vaxtı çatanda təəssüf eləyəsən, məbada təəssüf eləyəsən. Vəs salamun aleyk və rəhmətullah və bərəkət. Bundan böyü çətirinli yoxdur ki, Allah Rəsulu bir resept verir. Təqdir-i qaza güvət bazu ilə döməz, bir şam içə həqdən yana heç badilə sönməz. Təqdir-i qaza o qazadan gələn o təqdir ilahini qolcucu geri qaytara bilməz. Bir şam ki Allah tərəfindən yanıb, heç külək onu söndürə bilməz. Qoy birdən də misal verim. Osman ibn Mazun peyğəmbərin yaxşı səhabələrinin bizə deyirlər qarşı tərəf Vəhabilər deyirlər Şiə yəni odur ki bütün səhabələrə lənət oxuyur. Yalan deyənə Allah lənət eləsin. Mən səhabələrdən misal vururam. Osman ibn Mazun, o gözəl səhabə. Bəqi qəbristanlığındadır qəbri. Kaş siz dağıtmaydınız biz onu gedib ziyarət eləyirdik. Osman ibn Mazun peygamberin ən yaxın sahabelərindəndir. Bir oğlu vardı. Dünyadan getdi. فشتد حزنه عليه حتى اتخذ مسجداً في داره ليتعبد فيه. O qədər hüznü buna çətin gəldi. Bir oğlu vardı. Əlindən getdi. O qədər qəm qüssə töküldü üstünə, başladı evin məscidi elədir. Ancaq ibadat elədir. Heç kimlə danışmır, ancaq ibadat eləyir çıxmadı çölə bayraq. Xanımı gəldi peyğəmbərə dərdin dedi. dedi. "Ya Rasulullah, Osman özün verib ibadətə, ancaq ibadə Osman ibn Məzun qarışdırmağa. Osman ibn Məzun, qoy bir də təkrarlayım. Özün verib ibadətə çölə çıxmır. Peyğəmbər onun ona bir təsəlli verin. Peyğəmbərimiz çağırdı onu." dedi Osman ibn Məzun. "Bilirsən ki, cənnətin səkkiz qapısı var." dedi. "Bəli, Ya Rasulullah." dedi kim müs başına gələm musibətlərə səbir eləsə qiyamət günü ona deyilər hansı qapıdan istəyirsən gir hansı qapıdan istəyirsən gir və orada deyiləcək sən oğulun musibətinə səbir elədin hansı qapıdan istəyirsən keç cənnətə oğulu ilə özü ilə apar cənnətə bunu istəyirsən Bu sözü deyən kimi Osman ibnə Məzun evi tərk eldi, gəldi məscidə peyğəmbərin huzuruna. Dedi: "Ya Rasulullah, daha səbr eləyəcəm." Şəhid Səani Allah rəhmət eləsin. Bu Lumatü'd-Dəməşki, Dəməşkiyə Luma kitabı deyilir, ifki kitabıdır. Onun müəllifidir. Zindanda yazıb bu kitabı, kitabsız, dəftərsiz. Şəhid Səani mərhum, bir, onun da oğlu əlindən gedib bir kitab yazıb Musaqqanul Fuad qəlbləri sakitləşdirən sakitləşdirəndir. Orda yazıb müsibət baş verəndə nələr eləmək lazımdır ki, dözəsən. Allah heç birimizin başına çəkə bilmədiyimiz o müsibətləri gətirməsin inşallah. Buyurur, orada yazır, İnşirah surəsini oxuyun alam nəşrəh läkə sədrək və vəzənən gəvzrək peyğəmbərin o sıxıntı altında Allah buyurur biz sənin siniyə açmadıq biz sənin çiyinindən yetimlik yükün götürmədik o surəni oxu qəlbin sakitləşər insanın qəlbinə aram eləyər coşan səğir duası bir kəbir var bir səğir var coşan səğir duasını oxumaq çətinliyin zamanı insanın qəlbinə aram eləyər səyyifə isəddiadənin 7-ci duasını oxumaq Əstəğfirullah rəbbibə tövbə ilə zikrin çox demək. Həzrət İmam Musa el-Kazim aləyhissəlam buyurur. Coş, həzrət deyir, məni həbs elədilər. Öldürmək istəyirdilər. Mən coşən səğri oxudum. Məni azad elədilər o zindanın əvvəl illərində. Məni azad elədilər. Buyurdu bunu mənə o ki, məni öldürmək istəyirdilər zindanda. Bunu Hz. Resulullah, cəddim Resulullah yuxuda mənə öyrətdi. Coşan sağır duası. Orda Er-Rahman'dakı Fəbiəyyəlahi Rabbikum atukezban ayəsi neçədə və təkrar olunur. Orda həmin coşan sağır duasında da Vəlinə'mâyikə minə şakirîn. Allah məni niymətlər ön qarşısında şükür eləyənlərdən qərar verir. Bu cümlə çox zikr olunur, təkrar olunur. Bu duanı oxumaq insan qəlbinə aramlıq verir. İmam Sadiq alayhissalam buyurur. Allah Taala buyurur, hadisi qudsidir. Buyurur. Allah Taala buyurur: "Səbrlilərə verdiyim 3 şeyim, birini mələklərə verseydim məndən çox razı qalardı." Yəni mələkə vermir, Allah onu səbrlilərə verir. Quranda ayəsini gətirir İmam. Hansıdır? "Ətaytuhu talata khisal, lov a'taytu wahidatan minhunna larzu anni." İmam Əvvəlin buyurur, Allah belə buyurur, hansıdır? Əllədin izəsabətuhum musibə qalu innə lillahi və innə ilayhi raciun. O şəxslər ki, onlara müsibət gəldi, baş verdi, deyəllər innə <laughs> lillahi və innə ilayhi raciun. Allah tərəfindən gəlmişik, Allah tərəfindən qaydadacağıq. Ulaiyke <laughs> alayhim salavatun min rabbihim və rəhmetun və ulaiykahumul muhtadin. 3 dənə mükafatə baxın, Quran deyir, Bəqərə 156-dadır. Allah Teala buyurur o şəxslər ki musibət baş verdi deyənləri nalillahi və iləhərəcün onlara Allahın salavatı olsun. İki nəfərə salavat var. Bir peyğəmbərə, bir də musibətlər zamanı səbir edənlər. Allahın salavatı olsun. İkincisi, ikincisi Allahın rəhməti olsun. Üçüncüsü hidayət olunmuş şəxslər olardılar. Amma biz İki cür də səbir var, qardaşlarım, son cümləm idi birinci xütbədə. Onsuz da başa gələn müsibətlərə məcbur səbir eləməliyik. İstər sabr eləyəy eləmi, o müsibət baş verir. Səbir iki cürdür. Biri məcburi səbirdir, biri də cəmil səbir. 11 dəfə Quran-ı Kərimdə cəmil sözü gəlib, gözəl, biri də səbirin barəsində. Gözəl səbir nədir? Sabr bilə şikvə, şikayətsiz səbir. Biz onsuz da bu müsibətlərə səbr eləyirik. Amma Seyid Heydər Cərbəlayi Cərbəlalı bir şair bir müsibəti belə qələmə alır. Son cümləmdir birinci xütbədə. Deyir: "Matat tasabroru bintizaruke ibnə Rasulullah. Matal farz ibnə Rasulullah. Eyühel muhyi şəriə. Da səbrimiz sənin intizarında ölüb ağa" bütün müsibətlərə səbr elirik amma sənin qeybdə olmağın sənin zuhurun gözləməyində səbrimiz tükənib. Bəs nə vaxt olacaq ey peyğəmbərin oğlu? Sənin zuhurun ey şəriətə həyat verə. Ey Allah dinin dirildən ağa. Bizə sənin zuhuru üçün səbrimiz tükənib. Allah on verirəm. Muhammad alı Muhammadin ehtiramına. Ağamızın, mövlamızın, imamımızın zuhurun təcil eləsin. Allah bizə o zuhura hazır olanlardan qərar versin. Zuhuru ilə bütün günahlarımızı əff eləsin. Aqibətimizi xeyr eləsin. Dünyamızı və axirətimizi abad eləsin. Dünyamızı və axirətimizi asan eləsin. Allah bütün möminlərin çətinliyini آسان الله بسم الله الرحمن الرحيم والعصر إن الإنسان لفي خسر إلا الذين آمنوا وعملوا الصالحات وتواصوا بالحق وتواصوا بالصبر صدق الله العلي العظيم